25-27 yaşında oğlanlar evlenmeliler. 21-23 yaşında, 23-25 yaşında kız evlenmeli. 23-25? Bəli. Valideyn öz kızına 12 yaşından 18 yaşına kadar kontrolda saxlamalıdır. Mən yenə bir də təkrar edirəm, bütün valideynlərə deyirəm, əziz valideynlər, əziz analar, kızınızı döyməyən dizini döyər deyərlər. Döymək lazımdır kızı. Kıza her şeyi başa salmaq lazımdır, aydınlaşdırmaq lazımdır, hayatı aydınlaşdırmaq lazımdır. Elə kızın hormonları bədəndə çoxalan kimi, oğlan da kırmızı tuman görən kimi sevdilər. Rəşmən, niyə deyirsiniz ki, kızları döymək olmaz və yaxud da oğlanları döymək olmaz? Keçmişdə az mı döyülmüşük? Yox, döyülmək deyil, xanım. Döyməklə adam ağıllanmaz. Döyməklə kadın da ağıllanmaz. Kişilərə də deyirəm. O heç başqa mövzudur. Kişiliklə, qışqırmaqla, bağırmaqla, dalaşmaqla, arvad ağıllandıracaqsan, ömründə ola bilməz elə şey. Kadın kişinin şəxsiyyətinə hörmət edir. Bu mənim kişimdir. Bunu geyindirir, keçindirir ortalığı. Mən çox belə açıq deyirəm, təmizkar adam deyiləm o qədər. O qədər məni hərəkət elətdirirlər ki, mənim yoldaşım var, mənim üçün. Hər geyindirir, keçindirir. Ondan sonra mənim qızlarım var, onlar hərəsi bir, hər şey deyirlər. Məsələn, ailə özü bir dünyadır, özü bir dövlətdir. Bəli. Onun xarici işlər naziri var, daxili işlər naziri var. Daxili işlər naziri qadındır, xarici işlər naziri kişidir. Kişiləri də, evladları da tərbiyə edən analardır. Əgər uşaqlar pisdirsə, səhvdirsə, bunun hamısını taqsir anadadır. Ana düzgün tərbiyə verə bilməyib, düzgün oxudura bilməyib. Mən məsəl üçün